Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Bugünkü videomuz bizim feilin şəkilləri, zamanları, təsdiq və inkar feillər bölməsində olacaq. Keçək birinci sualımıza. Nümunədə şəxsə görə dəyişən feillər hansı şəkillərdir? Baxın, burada qələmimizi götürək. Getsin feili var. Getsin feili feilin əmr şəklindədir. Biz qələm biraz qalınlı. Feilin əmr şəklindədir. Sonra cəhənnəmə hər qaramaşın, ağlamaq öyrənmə, bu da əmr şəklidir. Dik olsun başın. Ağlasan, əgər sağ səh şərt şəkili var, qəlbinə axsın göz yaşın, kimsə hiss etməsin, görməsin, kimsə görməsin. Burada bildiyimiz kimi əmir və şərt şəkillərinə rast gəldik. Cavabımız D variantı. Növbəti sual. Nümunədəki şəxsə görə dəyişən feillər hansı şəkillərdədir? Füzuli eşidib. Eşidib tutsaydı xəbər. Burada eşidib tutsaydı, eşidib burada təsriflənməyəndir. Tutsaydı sağ səh şəkilçisi var, biri oldu şərt. Məcnunda gizlincə nəsə deyərdi. Burada da xəbər şəkli var. Şərt xəbər var. Kərəmin gözünə dəysəydi əgər, burada da şərt. Əsli yox, bəlkə də həcər deyərdi. İkisi də burada şərt və xəbər şəkillərindədir. Keçirik. Gedim həyətdəki quyudan su gətirim. Mən gətirim, sən gətir, o gətirsin. Əmr şəkli. Sulamaqdan da sulayın, bu da əmr şəkli. Ona görə cavabımız C variantı. Keçirik 4-cü suala. Hansı feil lazım şəklindədir? Lazım şəklindədir şəkilçisi ası, əsidir. Deməli, ası gəldi, biləsiniz, oxuyasınız, öyrənməliyəm, gələsiyəm. Ası əs şəkilçisi E variantındadır. Şərt şəklində işlənmiş feil hansındadır? Deməli, buradakı cavab A variantıdır, amma burada zamandan sonra gəlib hissəcikdir, zamandan sonra gəlib hissəcikdir, zamandan sonra gəlib hissəcikdir, zamandan sonra gəlib hissəcikdir. Ona görə cavabımız A variantı. Şərt şəklində işlənmiş feil yenə feilin başlanış formasını artırılacaq, sağ səni tapmalıyıq. Axtarır zamandan sonradır, oxuyub zamandan sonradır, d zamandan sonradır, qurtarar zamandan sonradır, amma yanaşılmaq sözünə sağ səh şərt şəkli artırılır. Cavabımız D variantı. Oxuyasınız. Oxuyasınız sözündə AE şəkilçisi var. AE-də arzu şəklinin şəkilçisidir. Növbəti sual. Birində imiş köməkçi sözü hissəciyi feilin lazım şəklinə. Baxası imiş, saitlə bitir və imiş ayrı yazılı. A variantı. Bu zamandan sonra gəlib, zamandan sonra, şərtdən sonra və vacib şəklindən sonra. Feilin indiki zamanında olan cümləni müəyyən. İndiki zamanın şəkilçisi ır, ir, 4 variant. Oturmaq feilinə şəkilçisi deyil. Baxmırdı, inkarlıq şəkilçisi və ır, zaman şəkilçisi cavabımız B variantı. Keçirik növbəti 10-cu suala. 10-cu sual, uyğunluğu müəyyənin. Keçmiş zamanda işlənmiş, indiki zamanda işlənmiş və gələcək. Nüsrət dayı uzun illər idi ki, neft mədənində usta köməkçi çalışırdı. Ir şəkilçisi varsa indiki zaman alacaq. 2-yə A. Axşamdan qurduğu saatın zəngini oyanan mələk xoş ovqatla yataqdan qalxdı. D şəkilçisi keçmiş zaman alacaq C variantı. Yox, C deyil, B variantı getdi 1-ə. Tarix yazanlar nöqtəni adətən qələmlə qoyurlar. Qoymaq felinə ur şəkilçisi indiki zaman getdi 2-yə. Bir vaxtlar o da bu ocağa tez-tez gələrdi. Gələr ar-ər şəkilçisi, gələcək zaman şəkilçisi. Bu getdi 3-ə. Gecədən xeyli keçmiş, bütün şəhər yatmışdı. Bu da keçmiş zamana. E variantı. Deməli, 1-ə B-E, 2-ə A-C, 3-ə də D. Cavabımız C variantı. Keçirik növbəti 11-ci suala. Gələcək zamanda olar feillər cərgəsini müəyyən edin. Burada asəsi də zaman yoxdur. Gələcək zaman, gələcək zaman, gələcək zaman, gələcək zaman. Burada keçmiş zaman, burada indiki zaman, burada indiki zaman. Ona görə cavabımız olacaq B variantı. Növbəti, keçmiş zamanda, burada nəsə göy rəng, bu dəfə xoşuna gəlin, bu dəfə rəngimizi qırmızıdan elə, bu dəfə qırmızıdan elə davam eləyək, çünki həmişə qırmızıdan daha yaxşı görünür. Keçmiş zamanda olmayan feillər cərgəsini müəyyən edin. Keçmiş zamanda olmayan, ölçübdür keçmiş zamanda, güldürlər keçmiş zamanda, alacaq gələcək zaman, gəlir indiki zaman, oxuyur indiki zaman, dərəcək gələcək zaman. Cavabımız C variantı. Feilin hansı şəkildə inkarında deyil sözündən istifadə olunur? Bu, lazım və vacibdir. Görə burada yalnız lazım şəklini verib. Bu, dəhşət yadımdan çıxası deyil, lazım şəklində cavabımız D variantı. Feillərdən, baxaq,
Feillərdən yalnız biri üçüncü şəxs şəkilçisi ilə işlənmişdir. Üçüncü şəxsin şəkilçisi dır şəkilçisidir. Bu da ıbla işlənir, salıbdır A variantı. Burada yoxdur, burada dır yoxdur, gödəlibdə də işlənməyir. Cavabımız A variantı. 16-cı sual. Hansı cümlədə arzu şəklində olan feil işlənməmişdir? Lazımdır ki, qərib könlü, lazımdır ki, qərib könlün alasan. Alasan burada A, ə. Bu arzu şəklidir. Alırsan canımı al, incimərəm. Əgər alırsansa bu şərt şəklidir. Canımın azarı çəkməyə arzu şəkli, dirilə arzu şəkli, qana arzu şəkli. Cavabımız B variantı. Keçirik 17-ci suala. Gəzmək feili ikinci şəxsin cəmində. İkinci şəxs, deməli, mən gəzim, sən gəz, o gəzsin, biz gəz, siz gəz, onlar gələsiniz. Daha doğrusu, sınız şəkilçisidir. İndiki zamanında işlənsə, deməli, gəzirsiniz. Hansı şəkilçilərdən istifadə olunmaz? Baxaq. Gəzirsiniz. Sınız, sınız şəkilçisi işlənib. İkinci şəxsin cəmində. İr, zaman şəkilçisi işlənib. Hansı baxırıq. Gəzirik olmaz. Ib olmaz. San olmaz. Deməli cavabımız 2, 4, 5 B variantı. Növbəti. Cümlələrin birində xəbəri feli lazım şəklindədir. Lazım şəkli asır şəkilçisidir. Gözləsin yoxdur, bitməlidir. Yoxdur, qarşılasın yoxdur. Unutmayasınız da. A arzu şəklidir. Sınız şəxsdir. Ona görə cavabımız E variantı. Olun asırdır. Növbəti, hansı cümlədə məlum növdə olan təsriflənən feil işlənmişdir? Məlum növdə təsriflənən feil, yəni şəxsə görə dəyişsin. Qapı, otağın pəncərəsi açıldı, məçuldur. Məçul, bunu çıxırıq. Gecədən yağan yağış səhərə qədər kəsildi. Yağış özü kəsilir, qayıdışdır. Gizlədilmiş silahlar tapıldı, məçuldur. Verilən tapşırıqların ötəsindən gəlmişdik. Kim? Biz, məlum növdədir. Ona görə cavabımız D variantı. Külək əsdikcə güllərin xoş ətri ətrafa yayılırdı. Bu da qayıdışdır. Cavabımız D variantı. Hansı cümlədə şərt şəklində olan feil vardır? Şərt şəklin şəkilçisi sa, sədi burada şı yox, sa, sa olmalıdır. Sa 2 variantdır. Bunun şını tutarsa. Demək, oxumaqdan işıq dırsa isimə qoşulub. Bu hissəcikdir. Tutarsa zaman şəkilçisindən sonra qoşulub hissəcikdir. Gələcək istənsə zaman şəkilçisindən sonra qoşulub hissəcikdir. Görməsə feilin başlanğıc formasına və inkarlıqdan sonra qoşulub cavabımız D variantı. Ondan sonra 21. Hansı cümlədə xəbər şəklində olan feil var? Xəbər şəkli zamanla olmalıdır. Baxaq burada zamanla hansı var? Olmalıdır, yoxdur zaman. Sən də hadisən şahid ol, əmr şəkli. Salasıdır lazım. Göstərmək və yaxud göstərməmək. Qeyri-qəti gələcək zaman ar-ər şəkil. Bir dəqiqə, göstərmək. Xeyr, xeyr, qeyri-qəti deyil. Çünki burada göstərmək sözün özüdür. Əmr şəklindədir. Növbəti tamahkarı yalancı aldadlar. Ar-ər şəkilçisi gələcək zaman şəkilçisi. Aldatmaq sözü. Aldatmaq sözünə aldadar zaman şəkilçisi. Cavabımız E variantı. Buradan D variantın silək. Çaşqınlıq yaratmasın. Növbəti. Hansı cümlədə feil arzu şəklində deyil? Yaylaqda olasan, yaz olanda olasan bu arzu şəklidir. Saat kimi meyli haqqa dolana, naməhrəmdən şərm eləyə utana. Kaş qoya bilirik, A şəkilində görürük. Çağırılan yeri ar eləmə, əmr şəkli. Çağırılmayan yeri dar eləmə. Burada əmr şəklidir. Gələ, burada arzu şəkli, yarıyasan arzu şəklidir. Sonra... bəndlərin birində xəbər şəklində işlənmiş feil var. Xəbər şəkli zaman şəkilçisi ilə olmalıdır. Deməli, Amanovçu vurma məni, mən bu dağı maralayam. Vurma əmr şəklidir. Kamilovçu itirəndə bu feili bağlamadır. Kəsilər, burada kəsilmək sözünə ar-ər zaman şəkilçisi. Bu xəbərdir. Burada feil yoxdur. Bu feil yoxdur. İstedadı, burada feil yoxdur. Cavabımız olur B variantı. Növbəti 24-cü sual. İsə köməkçi sözü qəbul etmir. Baxaq, gəlməli isə, gələrsə, gələcəksə, gələsə olmur, gələsisə olur. Cavabımız arzu şəkli B variantı. Hansı cərgədəki feillərdə zaman şəkilçisi düzgün göstərilmişdir? Baxaq, düzgün. Vuruşdu, 3-3 zaman şəkilçisi yoxdur, sa-sə zaman şəkilçisi yoxdur, am-əm zaman şəkilçisi yoxdur. Burada baxaq, köçürülmüş barışardır. Bunun ikisində zaman şəkilçisi var. Baxaq, barışmaq sözünə barış ar zaman dı hissəci, köçürmək sözünə
Ür zamanmış hissəcik. Döyüşərmişdə də zaman varmış gəldik, bu hissəcik olur. Cavabımız olur D variantı. Növbəti sual 26-cı sualdır. Hansı rəyli feillərdə zaman şəkilçisi düzgün müəyyən edilmişdir? Baxaq. Dəyişərdim sözündə dəyişmək sözünə ar ər zaman gəlib. Birinci bu hissəcikdir. Vuruşurmuş sözündə bu hissəcikdir. Yazdır zaman şəkilçisi yoxdur. Yazıl zaman şəkilçisi yoxdur. Iq yoxdur. Sün zaman şəkilçisi yoxdur. Bura baxırıq. Almazdım. M inkar. Az əz. Gəlecek zaman şəkilçisi inkar forması. Burada hissəcik. Bu düzdür. Qoparmaq sözünə ar gələcək zaman şəkilçisi. Cavabımız C variantı. Hansı cümlədə feil üçüncü şəxsin şəxs şəkilçisi ilə işlənmişdir? Üçüncü şəxs şəkilçisi ibdir. O bizə qonaq gəlibdir. Cavab A variantı. Gəldi də işlənməyib, daşdı da işlənməyib, geyibdir o işlənməyib, bayramdır da feil yoxdur. Deməli, hansı cümlədə feil üçüncü şəxs şəkilçisi işlənmişdir? Baxırıq, insanı hər yerdə zaman yaşadır. Yaş isminə yaşamaq feili, yaşat, yaşadır, yoxdur burada. Bu məlumatı çoxdan almışdır. Burada var, keçmiş zamandan işlənib. Bu aldırmaq feilidir, gözəldir, sifətə qoşulub, düzəltmək sözünə ir zaman şəkilçisidir. Bunu da seçmirik. Cavabımız B variantı. Növbəti sual, siz deməsəydiniz, aha, demək sözü özüdür, demə, bu inkarlıq şəkilçisidir, qramatik, sasə, şərt, yü bitişdirici, idi, hissəcik var burada, bir də iniz, zaman şəxs şəkilçisi var. Mən adısına xəbərsiz qalardım cümləsində fərqləndirilmiş sözün qramatik formasına bağlı doğru fikirləri müəyyən edin. Deməli, feilin şərt şəkli keçmiş zaman şəkilçisi olmaz şərt şəklindən zaman şəklində yerdə xəbər şəklindədir. Deməsəydiniz zaman şəkilçisi yoxdur. Feili bağlama deyil. Feilin arzu şəkli, arzu şəklinin şəkilçisi yoxdur. Feilin şərt şəkli də idi nə istəyib? Şərt şəkli və idi hissəciyi. Burada işarə eləməmişdik. Cavabımız E variantı. Nümunədəki feillər hansı şəkillərdədir? Əgər ağlasan şərt qoyur. Bu şərt. Ağlaram xəbər. Gülsən gülərəm. Eyni şey şərt xəbər. Yaşasan şərt xəbər. Şərt xəbər. Varımı səninlə yanı bölərəm. Xəbər, gəl bir də üzündən öpün, mən öpüm, əmir. Şərt, xəbər, əmir cavabımız B variantı. Burada da əmir var, diqqətli olaq. Sonra hansı cümlədə şəxsə görə dəyişməyən feil, şəxsə görə dəyişməyəncə bu feili bağlama, feili sifət və ya məsdər olmalıdır. Bugün sizə gələsi idik, lazım şəkli. Görünür, deyiləsi söz, hansı söz? B variantı, feili sifətdir bu, lazım şəklindən amonimli feili sifətin şəkilçisi. Başlamalıdır vacib şəkli, qalasıyam lazım şəkli, getmərəm xəbər şəkli. Keçirik 32-ci suala. Hansı cümlədə şəxsə görə dəyişən feil işlənmişdir? Qara çəkməli qız bacımdır, çəkməli qız yoxdur burada. Mən hər şey o deməliyəm, şəxsə görə dəyişibsə bu da vacib şəkli B variantı. Hədiyə verəcəyim qutu, hansı qutu bu feili sifət şəkilçisidir. Təzə aldığım köynək feili sifət, sudan gələn sürməli qız da bu sürməli qız sifətdir, feili sifət də deyil heç. Həmin gün məktəbdə şeir müsabiqəsi keçirilirdi. Keçməkdən, keçirmək, keçirilmək, ir zaman de hissəcik. Üçüncü şəxsin təkindədir, bəli. Təsdiqdədir, bəli. Quruluş sözəltmədir, bəli. Xəbər şəklindədir, bəli. Məhsul növdə keçmiş zamandadır. Xeyr, indiki zamandadır. Cavabımız E variantı. Baxaq, cümlələrin birində təsriflənən feil vacib şəklindədir. Aparırdı xəbər, almalı heyvalı burada yoxdur, tutmalıyam. Vacib şəkil cavabcı, büzməlidir, sifətdir, xoşuna gəlmək xəbər şəklindədir. Frazoloji birləşmədir, amma xəbər şəklində işlənib keçmiş zamanda. Hansı cümlədə feil əmr şəklindədir? Oyan A variantı, dünya düzəlmir xəbər şəkli, gedirəm xəbər, göynədi xəbər, çəkməlisən vacib. Keçmiş zamanda işlənmiş feil hansı misradadır? Dərd dərədir, dərə mindir, burada say göstərir. Çərçikələr dəvə mindi, minmək feili burada, burada feil. Dovşanlı ki, dəvə minmək, bu da feil. Göy talaya əlik qalxmaz, bu da feil. Burada dəvə minmək, keçmiş zamanda.
Qalxmaz gələcək zamandır. Ona görə ikinci və üçüncü misrada cavab A variantı. 37-ci sual. Hansı cümlənin xəbəri keçmiş zamanda olan feil ifadəsi? Açıqdır sifətdir. Verilməyəcək gələcək zamandır. Öz əlinlə qalamışdın. Sən qalamışdın. Bu ola bilər. Bu ocağı indi çoğun külək gərək deyil. Çırpınırdın. İndiki zaman şəkilçisi var burada. Görülürdü. İndiki zaman şəkilçisi var. Cavabımız qalamışdın C variantı. Mış burada keçmiş zaman şəkilçisidir. Ondan sonra gələn D-sa hissəci, N-sa şəxs şəkilçisidir. Növbəti sualımız bizim gəlir. 38-ci sual. Cümlənin xəbəri felin hansı şəklində olan sözlə? Azərbaycan vətəndaşları sahibkarlıq hüququ üçün dövlət aktı almalıdırlar. Malı şəkilçisi vacib şəklin şəkilçisidir. Nümunədə altından xətt çəkilmiş feilin hansı şəkildə olduğunu göstərin. Balama kəc baxanın gözlərini ovasan. Üzərliksən havasan, min bir dərdə davasan. Balama kəc baxanın gözlərini ovasan. Ovmaq feilin üstünə A ə şəkilçisi, sonra şəxs şəkilçisi A ədə arzu şəklinin şəkilçisidir. C variantı. Nümunədə fərqləndirilmiş söz yatsana və boy atsana əmr ədatı ilə işlənib, yat və boy at feilləri, deməli ona görə cavabımız əmr şəkli D variantı. Feillərdən birinə həm keçmiş zaman, həm də indiki zamanda düşünmək olur. Bu iki mənalı feillərə aiddir. Qurula yoxdur, görür də yoxdur, aparır da yoxdur, danışdır da yoxdur, amma uçurmaq feili bir var, uçmaq feilinə, deməli uç üzərinə gəlsin, ur, qrammatik, bir də var ki, uç üzərinə gəlsin, leksik şəkilçi, uçurmaq feili. Ona görə cavabımız B variantı. Əgər bu cür olanda uç, ur indiki zamanda ola bilər və uçurmaq sözünə D keçmiş zaman şəkilçisi də gələ bilir. Hansı cümlənin xəbəri keçmiş zamanda işlənmiş feillə ifadə olunmuşdur? Adam imiş, feil yoxdur, vuruşurdular, indiki zamandır. Oxuyurmuş, indiki zaman üstə hissəcidir. Ağarıbdır, keçmiş zaman şəkilçisi, dır da şəxs şəkilçisi. Cavabımız D variantı. Mış burada gəlir sözünə. Mış burada idi, imiş hissəcidir. Daha doğrusu imiş hissəcidir. Şərt şəklində olan feil dərdən ibarət cərgəni müəyyən edin. Şərt şəkli sağ sə sözün başlanğıcı formasına artırılır. Mışdan sonra artırılıb olmaz. Düzəldilmək apardan aparsa, qorunmaqdan qorunsa. Cavabımız B variantı. Pozacaqsa zamandan sonra gəlib. İndiki zaman şəkilçisindən sonra gəlib və şəxs şəkilçisindən və vacib şəkilçisindən sonra gəlib. Oraya cavabımız B variantı. Keçmiş zamanda olar feillər cərgəsini müəyyən edin. Alırdı, indiki zamandır, çıxırıq bunu. Gətirmək sözünə D hissəcik, aparmaq zaman şəkilçisi, aparmaq sözünə D zaman şəkilçisi, götürmək sözünə D zaman şəkilçisi. Cavabımız B variantı. 45-ci sual. Təsriflənən feillərdən biri keçmiş zamandadır. Burada feil yoxdur. Acaq var keçmiş, gələcək zamandır. Tanınar, ar, ər gələcək zamandır. Edir, edirmişlər. Etməkdən edir indiki zamandır. Qazanmışsan, sən qazanmışsan, mış keçmiş zaman şəkilçisidir. Cavabımız E variantı. 46-cı sual. 46-cı sualda feil şəkillərindən hansılarda 3-cü şəxsin təkində şəxs şəkilçisi işlənmir? 3-cü şəxsin təkində lazım və vacibdə işlədir. Məsələn, o gələsidir, o gəlməlidir. 2-ci şəxsdə əmirdə mən gəlməliyəm, mən gəlim, sən gəl, o gəlsin. Burada da işlənir, amma 4, arzu ilə şərtdə işlənmir. O gəlsə və yaxud o gələ. 4-5-də işlənmir. Növbəti sual. Feilin hansı zamanda heç vaxt 3-cü şəxsin təkində şəxs şəkilçisi işlənmir? Baxaq, mən gəlirəm, hansısa mən gəlirəmsə o gəlir. Burada işlənmir. Mən gəldim, sən gəldin, o gəl. O da işlənmir. Mən o gəlibdir işlənir, o gələcəkdir işlənir, o gələrdir deyə bilmərik. Ona görə cavabımız 1, 2 və 5. Cavabımız D variantı. Fərqləndirilmiş sözlərdən söz hansı şərt şəklindədir? Baxaq, gələcək sənsə zaman şəkilçisindən və şəxs şəkilçisindən sonra gəlib olmaz, amma tünd olmaq feilinə olsa ol sözünə sağ şəkilçisi artırılıb, bu da olur şərt şəkli. Anlamazla burada yoxdur, gedirsən də yoxdur, yalar sözündə yoxdur. Sonra, feillərdən biri həm keçmiş zaman, həm də indiki zamanda düşünmək olar. Baxın, qudurmaq sözün köküdür, aparmaq sözün köküdür, yandırmaq sözün köküdür, silir, silmə ir indiki zaman, d hissəcik, burada iki mənalı deyil, amma bir var bitmək sözünə, bitirmək olur leksik və d keçmiş zaman, bir var ki, bit sözünə
ir indiki zaman nədir? Məsələn, o həyatında güllər bitirdi. Bu bitirmək fəilidir də. Bir də var ki, onun işi bitirdi. İtirdi həmin vaxtda zaman şəkilçisi olur. Mamə inkar şəkilçisi aid edilmiş fikirlərdən biri yanlışdır. Lazım şəkli işlənə bilmir, doğrudur. Qrammatik əlçisi doğrudur. İndiki zamanda işlənən üçün öz saiti itirir, doğrudur. Yalnız feillərə qoşulur, bəli. Feildən isim də əmələ gətirir, xeyr. İnkar dediyinə görə feildən isim əmələ gətirən leksik şəkilçidir. Ona görə cavabımız E variantı. Mətndə feilin hansı şəkillər işlənmiş? İşdə sənə nə deyiblər? Deyiblər. Bu zaman var xəbər şəkli. Evə gəldin, danış biraz, danış əmr şəkli, gür biraz əmr. Deməli əmr və xəbər və yaxud xəbər və yaxud əmr D variantı. Növbəti. Neçənci misrasında xəbər şəkli növbə. Badi sabah söylə mənim yarıma. Bu əmr şəklidir. Gözəllər çıxıbdır. Bu xəbər şəklidir. Seyrana gəlsin, çıxıbdır var burada. Təqafül etməsin. Əmr şəkli çağılır, içilir. İçilir də burada xəbər şəkli var. Deməli 2 ilə 4-cü variantımızı biz seçirik. Ondan sonra bəndlərin birində xəbər şəklinə aid fiil yoxdur. Biz onunla tanış olduq, keçmiş zaman var. Bilirik indiki zaman var. Güvə dəymiş dəri, hansı dəri güvə dəymiş? Bu feili sifətdir. Ona görə xəbər şəkli deyil, bunu seçirik. Ey sözündən əmin, özündən razı, yalan söylədin keçmiş zaman. Yalvarma, yalvarma, əmr şəkli, baş əyməmiş, bu da keçmiş zaman. Ona görə cavabımız C variantı. Gəlirik. Nümunədəki feillər hansı şəkildədir? Oxutar, əmr var. Səni kim unudar? Burada zaman şəkilçisidir, bu da xəbər olacaq. Əmr və xəbər şəkli A variantı. Nümunədəki feillər hansı şəkildədir? Qoy əysin. Əmr şəkli, başını vüqarlı dağlar, matəmi başladı. Başladı xəbər şəkli. Əmr və xəbər şəkli cavab C variantı. 56-cı sual. Hansı sözdə fərqləndirilmiş hissəni həm şərt, həm də hissə-hissəcik kimi düşünmək olar? Bayaq dediyim kimi, bu da iki mənalı feillərə aiddir. Apar sözündə bir cür düşünmək olar. Yazmaq sözünə yazır zaman şəkilçisi, sasə hissəcikdir, başqa mənası yoxdur. Düşünmək sözünə şərt şəklidir, yoxdur. Gedirsə sözünə, getmək sözünə ir zaman isə hissəcikdir. Amma qaçmaq sözünə bir dəfə qaçırmaq olsa sasə şərt olacaq. Bir də o indi burdan qaçırsa, həmin vaxtı necə deyirlər, qrammatik kimi də işlənsə zaman olacaq. Cavabımız B variantı. Bu iki mənalı feillərə aiddir. Yazılmayacaqdır. Deməli, yazmaq sözü, yazılmaq növ şəkilçisi, ma inkar, acaq zaman, ma inkar qrammatikdir, acaq zaman, dır da şəxs şəkilçisi. Deməli, növ, inkar, zaman, şəxs. Cavab D variantı. Arzu şəklində olan feillər. Aha, arzu şəklində olmaq üçün sxem iki dənə belə olmalıdır. Bu qrammatik olmalı. İki dənə qrammatik. Bir qrammatik əmrdir. İki qrammatik, iki qrammatik və iki qrammatik. Cavabımız 2, 3, 4. Burada da əmri istəyəcək yəqin ki, əmri istəyirsə birləri götürəcək. Bir dənə qrammatik olanları. Bir qrammatik, bir qrammatik, bir qrammatik. Cavab C variantı. 60-cı sual. 60-cı sualda nümunədəki feillərlə bağlı doğru fikirləri müəyyən edin. Kitabda vardır ki onun sözləri düzülmüş şəfəqli ulduzlar kimi. Bu düzülmüşdür. Düzülmək biri bu. Ondakı hər bir cin açıq sözlə parlayır günəşli gündüzlər kimi. İkisi də xəbər şəklindədir. Deməli, hər iki fiil qayıdış növdədir. Parlamaq sözündə yoxdur, bu səhvdir. Biri təsriflənən, xeyr, heç bir təsriflənən deyil, ikisi də təsriflənəndir. Biri imiş köməkçi hissəsi ilə işlənmişdir, heç biri işləməyib. Hər iki fiil xəbər şəklindədir, bəli. Hər iki fiil indiki zamandadır, xeyr, bu indiki zamandadır, bu keçmiş zamandadır. Cavabımız D variantı. 61-ci sual. Nümunədə təsriflənən feillərə düzgün aracaq. Başına döndüyüm gül üzlü pəri. Adətdir dərərlər. Xəbər şəkli. Ağ nazik əlinlə bir dəstə bağla. Əmr şəkli. Tər buxaq altından düz bənövşəni. Əmr şəkli. Xəbər, əmr, əmr şəkli. Cavab D variantı. Növbəti sual 62-ci sualdır. Görəyin, sualımız qalıb bizim. 75-də bitir. 11, yox, 80-də bitir. Bir xeyli sualımız qalıb. 62. Nümunədə feilin hansı şəkillər işləmir? Nə buacaq közərəsi, nə sönəsi, nə o günlər, bir də geri dönəsi. Burada lazım, burada lazım.
Qəm eləmə, qəlbimin bir dənə eləmə əmir, bu dünyanın qara daşı göyərməz bu da xəbər. Lazım əmir xəbər, deməli cavabımız D variantı. Nümunədəki feillərin şəkillərini müəyyən edin. Yağı düşmən yer istəsə, burada şərt, Koroğluya əl etməli, malum əli şəkildisi vacib, şər əhriman nuru istəsə şərt, vacib, şərt vacib A variantı. Feilin hansı zamanlarında işlənə söz üçüncü şəxsin təkində dır qəbul edir. Baxıq, gəlin yerinə qoyaq. Qayda olaraq, əgər bilmirsinizsə, yerinə qoyaq. Bu, əslində, keçmiş zaman və gələcək zamanın acaq, keçmiş, nəqli keçmiş zaman ıbmış, gələcək zamanın acaqda qəbul edir, bunu cavabı vura bilərik. Amma gəlin, gələrdir demək olmaz, çıxırıq. Gəlirdir deyə bilməzsiniz, bu da çıxır. Gəlirdir olmur, gəlirdir olmur. Amma gəlibdir, gəlmişdir və gələcəkdir E variantı. 65. Hansı cümlələrdə felin şərt şəkli işlənmişdir? Sən yollar boyu səfərdəsənsə, burada feil yoxdur, səfərdə olmaq mənasında da, amma feil yoxdur, zamanın boyunca səfərdəyəm mən, sən lab aşıq sanmış, ay bibi, hər şeyi qəlbimə salmasam, burada şərt şəkli var, mayınkardır, 3, lazım olan nə varsa, burada feilə qoşulmayıb, əgər sinəmizlə cəbhə yarmasaq, Saat səhər şəkildisi var. Deməli, cavabımız 3, 5 cavab A variantı. Növbəti sual. Feillərdən biri həm əmir, həm də arzu şəkli kimi düşünmək olar. Vuruşdu sözündə arzu yoxdur. Savaşdıq, tanıdım, yorulmur. Bu, birinci şəxsin cəmində bildiyimiz kimi. Məsələn, çalışaq. Çalışaq. Bu, əgər əmirdirsə, çalışmaq feilinə aq. Olur. Amma arzudursa çalışmaq felinə çalışa bir də q. İki dənə qramatik şəkildə olur cavab E variantı. Hansı cümlədə arzu şəklində olan feil işlənib? Pozar zaman şəkildisi var, xəbərdir. Aktyorlar hazır olan kimi yola düşərsiniz. Burada düşməkdən ar ər xəbər şəklidir. Gərək deyilənə qulaq asasan. Asmaqdan asa arzu şəklidir. Gərək də var. Arzu ədatı. Qanun qarşısında bütün insanlar bərabər olmalıdır vacib. Var olsun, var olsun da bu da əmr şəkli. Cavabımız C variantı. Növbəti sual. Sxemdəki hansı sözlərin yeri dəyişdirilərsə, səhv aradan qalxar. Baxaq. Feilin iki müxtəlif şəklində başa düşülən sözlər. Bayaq ki, sözlərdəndir bu. Baxırıq. İçir. Bir var içirmək sözü, bir də var içir. Yəni, indi o su içir, indiki zamanda. Bu iki müxtəlif, əgər içir indiki zaman olur, bir də içirdi. İçirməksə burada keçmiş zaman. İki mənada ola bilir. Sonra, feilin iki müxtəlif şəklində. İçirmək feili, bir də şəkli. Amma içirdi iki müxtəlif İçirmək, bə, içirdi, içirdi, içirtmək, içirdi, içir xəbər şəklində, o bunu içirdi. Bunu da ona içir, içirmək. Bu da feil əmr şəklində olacaq. Məsələn, bu suyu ona içir, bu əmr şəklidir. O suyu içir, xəbər şəklində olur. Köçürdü sözü, köçmək sözündə. Ür leksik də ola bilir, qramatik də ola bilir. Amma istər leksik, istər qramatik olanda burada dü var. Leksik olanda keçmiş zamanda olur. Qramatik olanda indiki zamanda olur. Amma bunun heç vaxt şəkli dəyişmir. İki bura yazılmalıdır. Başladım sözündə bir var mən başladım zaman şəkildisi. Bir də var başlat sözündə t leksik olanda əmr kimdə düşünmək olur. Şəkilləri dəyişir bunun. Yazdım sözündə bir şəklində düşünür, heç bir mənası yoxdur. Bitirsə sözündə, aha, bitirsə sözündə bu zaman olsa, bu hissəcik olur, xəbər şəkli olur. Amma bitirmək olsa, bu leksik olsa, bu şərt şəkli olur. Deməli, 5 də burada olmalıdır. Qoparmaq sözünün özüdürsə, qopmaqdan ar var. Hər iki halda burada bir dənə ar var, ona görə zamanda düşünür və yalnız bir xəbər şəklində olur. Ona görə 2 ilə 5 dəyişməli cavab A variantı. Növbəti sual,
Təsriflənmə cəhətdən biri fərqlidir. Sevinc getməlidir, vacib. Uşaq yatmalıdır, vacib. Müəllim bilməlidir, vacib. Gəlməlidir, vacib. Çay içməlidir, necədir? Bu təsriflənməyən feildir, feili sifətdir. Desəm şərt, inciyərlər xəbər. Deməsəm şərt, ölərəm xəbər. Deməli, işlənmə ardıcılığının hansı şəkillərindən işlənib? Deməli, şərt işlənib, 5 işlənib, xəbər işlənib, 2 işlənib. Sonra heç nə şərtlə xəbər işlənib, ölərəm, ölərəm var. Şərtlə xəbər işlənib. Ona görə cavabımız 2 5. Yaz feili aşağıdakı şəkillərin hansını qəbul etdikdən sonra şəxsə görə dəyişə bilər? Aha, andat feili bağlama şəkilçisi də olmaz. Mag məsdər şəkilçisi də olmaz. Araq məsdər feili bağlama şəkilçisi də olmaz. 1-i, 4-ü, 5-i bunlar təsriflənməyən formaların şəkilçisi olaraq çıxırıq. Yerdə qalır 2, 3, 6. 2, 3, 6. Ir zaman, d zaman, dır da şəxs şəkilçisi, o yazdırmaq feilində ola bilər. Bir də bunu ona yazdır əmr şəklində ola bilər. Feilin hansı şəkillərində üçüncü şəxsin təkində şəxs şəkilçisi işlənir? İşlənir lazımda, gələsidir, gəlməlidir, o gəlsin. Cavabımız 1, 2, 3. Nümunədə feillərin şəklini müəyyən edin. Gəzib dolansam da cümlə mahalı. Dolansam, sasə, şərt şəkli, şərt. Mən də səndə tapmışam, xəbər. Şərtlə xəbər. Cavabımız 1, 2. 74-cü sual. Nümunədəki feillərin şəklini müəyyən edin. Çalış, əmir, əmir. Etsən, əgər şərt, əmir şərt. Dostluqda möhkəm ol, sözdə möhkəm ol. Əmir şərt, burada da möhkəm olmaq əmirdir. Əmir şərt. Cavabımız 1, 3. Hansı sözlərdə feilin arzu şəklinin yaranmasında iştirak edə bilər? Kaş, gərək və barı ədatları 75-ci sualda. Bunlar arzu ədatlarıdır. Deməli 2, 4, 5. Onlar arzu şəklinin yaranmasında iştirak edə bilirlər. Gəlirik 76-cı suala. Hansı cümlədə feilin şərt şəklində olan söz işlənib? Şərt şəklinin şəkilçisi. Deməli bizdə sa, sədə onu axtarır. Sən layiqli vətəndaş kimi böyüyürsənsə, burada istəyəcəkdir. Çünki zaman və şəxsdən sonra gəlib. Aşıq sanmışda feil yoxdur. Sevəcəyəm, sən sevməsən də. Sa, sə, inkar, nı burada şəxs olur. Üçdə işlənib. Varsa burada feilə qoşulmuyub. Burada olsaydıq, bu da, də, dı, di, du, du hissəci olsa, bu da şərtdir. Bu hissəcidir, sa, sə də şərtdir. Cavabımız 3-5. Ondan sonra 77-ci hansı şərt şəkli olan feil oxunmasa inkardan sonra gəlib? 1. Adamsansa feil yoxdur, yəni burada qoşulan feil yoxdur. Gəlirsə hissəci idi, zamandan sonra qoşulub. Orxan yaxşı tələbədirsə, burada ismin üzərinə gəlib. Əgər 1 olsa, olmaq feilin başlanğıc formasına gəlir. Cavabımız 1-5. Növbəti sual. Hansı feillər şəxsə və kəmiyyətə görə dəyişər? Burada feili bağlama, məsdər, feili sifəti çıxırıq. Bizə şəkillər tapmaq lazımdır. Bu zaman şəkli dəyişə bilər. Görüşə dəyişib artıq arzu şəklidir. Qarşılasa da şərt şəkildir. 1, 3, 6. Oxuduqca feili bağlama, görüncə feili bağlama, vurulmaq. Məsdər, gedərkən feili bağlama. 79-cu sual. Hansı feillər şəxsə və kəmiyyətə dəyişmir? Əkəcək zaman şəkli kimi dəyişir. Yazır da artıq dəyişib. Bilsə dəyişib, şərt şəklidir. Bitirmək, baxır da dəyişib. Cavabımız 2, 3, 7. Bunlar feilin təsriflənməyən formalarıdır. Hansı nələrdə əmr şəklində olan feil var? Gəlsənə, burada içəsən sözündə, gəlsənə burada ümumiyyətlə əmr ədatı olduğuna görə götürmürük. Çünki içəsən AE şəkilçisi arzu şəklidir. Məktəbliləri səyahədə aparmalıyıq. Lazım şəklidir. Öldür aşıq ələsgəri bu əmr şəklidir. Kitabı mənə ver əmr şəklidir. 3, 4 növbəti izah videosunda görüşərik. Hələlik.